Salam dəyərli tələbələr, bu gün sizlərə alqoritmlər, yəni informatikanın brainwave bölməsindən danışacağam. Alqoritm nədir? Əvvəlcə buna nəzər yetirək. Alqoritm qarşıya qoyulmuş məsələni həll etmək üçün hərəkətlər ardıcıllığıdır. Gündəlik həyatımızdan da bir nümunə gətirə bilərik. Biz hər hansısa bir işi görərkən alqoritmi beynimizdə planlaşdırırıq. Nə edirik? Əvvəlcə bunu edəcəyik, ikinci bunu edəcəyik və ya xudda sadə bir nümunə deyə bilərəm. Bankomatdan pulun çıxarılması alqoritməyə aid bir misaldır. Əvvəlcə biz birinci addımımız kartımızı salırıq bankomata, daha sonra ora kodumuzu yazırıq, daha sonra bankomat kodu başa düşür və avtomatik bizə daxil edir serverə, ondan sonra biz məlumatlarımızı yazırıq və yazandan sonra artıq pulumuz çıxmış olur. Nəticədə pulu çıxarılıb kartımızı da götürürük. Gördüyünüz kimi qarşıya bir məqsəd qoymuşduq. Həmin məqsədə çatmaq üçün müvafiq addımlardan istifadə etdik. Alqoritmlərdə əsas bu hissədə biz öyrənəcəyik xassələrini, onun hansı xassələri var, növləri və təsvir formaları hansılardır. Alqoritmin bu hissədə xassələrinə əvvəlcə nəzər yetirək. Alqoritmin xassələri burada gördüyünüz kimi müəyyənlik, digər bir formalə determinlik də deyirlər. İngilis dilində determine müəyyən etmək deməyidir. Odur ki, buradan yadda saxlaya bilərsiz. Müəyyənlik nədir? Alqoritmin hər bir addımı dəqiq, birmənalı və müəyyən olmalıdır. Hər bir addımı dəqiq, birmənalı və müəyyən olmalıdır. İkinci diskretlik xassəsidir. Diskretlik, yəni kəsilənlik Düzdür, kəsilənlilik xassəsi deyilən bir şey yoxdur. Amma nə deməkdir bu diskretlik, kəsilənlilik? Alqoritmin hər bir addımı müəyyən zaman fasiləsində baş verib daha sonra sonlanmalıdır və digər addıma keçməlidir. Yəni alqoritmin bir addımı sona çatmalıdır, müəyyən zaman fasiləsində sona çatmalıdır, digər addıma keçməlidir. Belə də deyirlər, alqoritmin diskretlik xassəsi bir addımın başa çatıb digər addıma keçməsini ifadə edir. Bir növbət xassəsi kütləvlilik xassəsidir. Kütləvlilik xassəsi özündə iki tələbi birləşdirir. Birinci tələb odur ki, verilmiş alqoritm hər bir şəxs tərəfindən başa düşülən formada olmalıdır. İkinci odur ki, Yazılımın şadansız bir alqoritmi həmin sinifdən olan məsələlərin həllində də keçərli olsun. Məsələn, riyaziyyatda diskriminant öyrənmişlik biz. kvadrat tənlikləri həll etmək üçün köklərini tapmaq üçün diskriminant düsturundan istifadə edirdik. B kvadratı - 4 vurulsun a vurax c. Bax bu kvadrat məsələlərini, kvadrat tənliklər həll etmək üçün bir düstur idi və bütün kvadrat məsələləri köklərini bu düsturla tapmaq olardı. Deməli kütləvliyin də özündə iki tələb birləşdirdiyini bildik. Bir də gəlir nəticəvlilik xassəsi. Alqoritmin sonlu addımlardan sonra bir nəticəyə malik olmalıdır. Və ya belə deyə bilərik, alqoritm sonlu sayda addımlardan ibarət olmalıdır. 1 2 3 4 5 amma sonunda mütləq şəkildə bir nəticə olmalıdır. Yəni alqoritm sonlu addımlardan ibarət olması, nəticəvlilik xassəsi Hər hansısa bir addımın sonlu zaman fasiləsində olması bu diskretlik xassəsidir. Tamam ayrı-ayrı şeylərdir. Odur ki, bunları qarışdırmaq lazım deyil. Bir növbəti hissə gəlir alqoritmin növləri. Alqoritmin növləri və ya tipik strukturları da deyirlər. Xəttli, budaqlanan və dövrə alqoritimlər var. Xəttli alqoritimlər bir xətt üzrə hərəkət edir. Məsələn, bunu belə deyə bilərik, A-nın qiyməti 5-dir, B-nin qiyməti 7-dir. Aşağıda blok sxemdə verir ki, a + b = c bərabərdirsə a-nın qiymətini bilib b-nin qiymətini bilirik. a-nın üstünə b gəlib c-nin qiymətini tapırıq. Gördüyünüz kimi hər hansı bir şərt olmadı, hər hansı bir dövr prosesi olmadı. Ədədlərim, verilənlərim məlumdur, yerinə qoyub düzgün şəkildə hesablayıram. Bu xətt növüdür alqoritmin və ya tipik strukturdur. Növbəti gəlir budaqlanan. Adından da məlum olduğu kimi budaqlanma hadisəsi baş verir. Alqoritmin budaqlanan növündə Şərt bloku mütləq olmalıdır və mən sizə indi bir azdan göstərəcəm şərt bloku hansıdır. Və şərt blokunun da 2 qollu olur, hə, yox qollar olur. Budaxlanan alqoritmlər özü 2 yerə bölünür. Tam birdən natamam budaxlanan alqoritmlər. Tam budaxlanan alqoritmlərdə hə və yox qollarının hər ikisində hesab bloku olur. Natamamda isə yalnız birində olur. Ola bilər hə kolunda olsun, hesab bloku ola bilər, yox, kolunda olsun hesab bloku. Deməli tam və natamam, ona görə deyirlər ki, birində 2 hesab bloku, birində isə 1 bir hesab bloku olur. Hesab bloku da düzbucaqlı formasında ifadə edilir. Bir növbəti gəlir dövrü alqoritmlər, ön şərtli dövrü alqoritmlər, son şərtli bir də modifikasiyadır. Əgər şərt bloku hesab blokundan öndə yerləşərsə, bu ön şərtlidir. Əgər şərt bloku hesab blokundan sonra yerləşərsə, bu son şərtli. Əgər modifikasiya bloku birazdan göstərəcəm, altı bucaqlı olarsa, bu modifikasiyalı dövrə alqoritimlər adlanır. Deməli, alqoritmin də 3 növü oldu. Bir növü hissə gəlir təsvir formalarına, alqoritmin nəqli və ya təbii dildə də deyə bilərik, forması var. Hazırda mən müəyyən bir alqoritm deyirəmsə, bu nəqli formadadır. Proqramlar vasitəsilə biz alqoritmi təsvir edə bilərik. N A yanı üsulu olan blok sxem üsulu ilə ifadə edə bilərik. Bir də psevdo kodlarla istifadə daha dözsə alqoritmi təsvir edə bilərik. Proqramlarla və psevdo kodlarla əsasən kompüterlərdə alqoritmləri ifadə etmək üçündür, təsvir etmək üçündür. Nəqli və blok sxem isə gündəlik əslində nəqli əsasən məşəddətli istifadə olunur. Blok sxem də bəzi məsələlərin həllində Deməli, təsvir forması kimi istifadə olunur. Bu hissə ilə bitdik. Keçə indi aşağı hissəyə. Bu 3 dənə hissəni, 3 dənə parametri və nələrdən ibarətdir? Onları əla bir şəkildə öyrənmək lazımdır. Növbəti gəlir blok sxem üsulunda istifadə olunan bloklar və ya fiqurlar. Baxın, alqoritmin başlanğıcı olur, bir də sonu olur, düzdür? Hər ikisi üçün bu fiqurdan istifadə olunur. Gördüyünüz kimi ovalvari formada bir figurdur. Növbəti gəlir çap bloku. Çap bloqunun aşağı hissəsi əyri formada olur və ən çox yaxşı yadda qalan deyə çap blokudur. Gördüyünüz kimi aşağısında əyri bir şey var. Dövr bloku, modifikasiya bloku da deyə bilərik, parametrik dövr də deyə bilərik. Fikir verən altıbucaqlıqdan ibarətdir. Hesab bloku düzbucaqlı formasında, şərt bloku rom Seçmə bloku deyirlər buna, məntiqi blok da deyirlər, bir çox adı var. Bir də verilənlərin daxil və xaric edilməsi bloku, bax bu hissədədir. Deməli, bunları da yaxşı bir şəkildə yadda saxlamaq lazımdır. Başlanğıc və ya son, çap bloku, dövür bloku, hesab bloku, şərt və ya seçmə bloku, verilənlərin daxil və xaric edilməsi. Bir də bu hissəni dəqiq öyrənmək lazımdır. Alqoritmin şərti deyilən bir növü yoxdur. Alqoritmin budaqlanan növü var. Budaqlanan növündə də şərt bloku olur dövr blokunda da şərt bloku olur. Dövrlə budaqlananın fərqi odur ki, dövrdə bir neçə dəfə biz bu hissədən keçirik. Dövr eləyirik, qaydırırıq bunun içinə, dövr eləyirik, qaydırırıq bunun içinə. Amma budaqlananda bu hissədən bir dəfə keçirik və nəticədə cavabı almış oluruq. Bu hissədə ön şərtli dövrü, alqoritmlər, son şərtli dövrü alqoritmləri qeyd etmişəm. Tərifdən də dediyim kimi, əgər şərt bloku, bax burada olan şərt bloku Hesab blokundan öndə, yəni yuxarıda yerləşərsə, başlanğıc təbii ki, blokuna görə biz nəzərdə tuturuq. Başlanğıc bloku burada olsa, təbii ki, şərt bloku öndə olacaq. Çünki birbaşa şərtə gələcək bizdən xətt. Deməli, öndə olarsa şərt bloku ön şərtli dövr alqoritmi adlanır. Əgər tərsinə şərt bloku hesab blokundan sonra olarsa, görürsüz, sonra. Onda deməli, son şərtli dövr alqoritmi adlanır. Bir də bu hissədə modifikasiyalı dövrü alqoritmlər var ki, bu da altıbucaqlı ilə ifadə olunur, yuxarıda qeyd elədiyimiz kimi. Diqqətli olması məqamı budur. Modifikasiyalı dövr alqoritmlərdə içərisində i2 nöqtə bərabər 3 dənə ədəd olur. Bax bu ədədlərdən ABC. 1-ci -si, ədədimiz i-nin 1-ci qiymətini bildirir. Yəni tutaq ki, bu 7 olur. B bizim sonuncu ala biləcəyimiz qiyməti göstərir. Məsələn özümdən deyirəm, bu 20 olsun. C də addım sayını göstərir. Yəni 3-ü. Nə dedim sizə? İ-nin birinci qiyməti dərhal 2 nöqtədən sonrakı ifadədir. Yəni məhsuldur. Bu 7-dir. İ-nin sonrakı qiymətini tapmaq üçün biz 1-in üzərinə ən sondakı addım sayımızı gəlməliyik. Yəni 7 üstə 3 10. Daha sonra 7 10-un üzərinə gəlməli. Hər dəfə addımsa, e-nin qiyməti olacaq 3, 13 daha dəqiqdirsə 10 üstdə 3 13. Sonra yenə də 13-ün üzərinə 3ü gələcək, 16, sonra 19 və artıq e-nin 19 qiyməti var. 3ü gəlsə necə eləyəcək? 22 Amma mən görürəm ki, sonuncu ala biləcəyim, ala biləcəyim qiymət 20 ola bilərdi. 20-ni keçsəsə, artıq mən bunu hesablamıram. Deməli, i-nin ən sonuncu qiyməti 19 olardı. Yox, əgər burada elə bir şey olsaydı ki, tutaq ki, elə 20 olardı, ən sonuncu qiymət 20dirsə, bunu götürməli idi. Məcbur idim ki, götürəm. Yəni 20-yə bərabər olsa götürürəm, amma 20-ni keçsə, ondan əvvəlki qiymətini hesablayıram. Və bunlar da dövrlərin sayını bildirir. Fikir verin, i-nin 7 qiymətində bir dəfə dövr eləyəcəm. i-nin 10 qiymətində bir dəfə dövr eləyəcəm. Və bu da i də olan ədədlər dövrlərin sayını bizə bildirmiş oldu. Deməli, alqoritm mövzusundan bu qədər çox rahat bir nəzəriyyəsi var. Təbii ki, alqoritmdən çox nadir hallarda nəzəriyyələr düşür. Alqoritmdən əsas misal düşür. Misal da çox sadə misaldır. Ox işarələri sizə hər şey deyir. Sadəcə verilənləri vaxtı-vaxtında yerinə yazmaq lazımdır. Gəlin alqoritmə aid 2 sual həll edək. Sual budur: C-nin qiymətini tapın. Çapda C-nin qiyməti nəçə olacaq? Biz də başlanğıcdan misalımıza başlayaq. Başlanğıc qiyməti A-nın qiyməti 30-dur, B-nin qiyməti 6-dır. Baxın, qəbul imtahanında alqoritmi düz yazmaq istəyirsinizsə, mütləq verəqin boş hissəsində bir yer olacaq. Bax bu hissədən verilənləri yazın, yəni məhsulları yazın. Sonra məhsullar nədir məndə? A-dır, B-dir. Bir də ümumi baxıram ki, burada C-dir. Yazıram bura A yazıram bura b bir də yazıram c və bərabərdir qoyuram çünki alqoritmdə a və b həmçinin c müxtəlif qiymətlər ala bilər hər dəfə də yeni qiymət aldıqca mən köhnənin üstünə xətt çəkməliyəm gəlin indi baxaq a-nın qiyməti 30 b-nin qiyməti 6-dır o zaman bura yazıram 30 bura da yazıram 6 ondan sonra bərabərdir qoyub bax burada qəbulda iki nöqtə olacaq çünki a yeni qiymət almalıdır a bölünsün 5 deməli bu a-nın yerinə mən yazmalıyam 30-u b bölünsün b. B-nin də yerinə yazmalıyam 6-nı. 36-ya bölləməliyir 5. 5-i də 5-ə vuranda ulduz vurmadı, eləyir 25. Deməli bax bu a-nın yeni qiyməti oldu 25. 30 bölə 6 vurulsun 5. A-nın yeni qiyməti 25-dirsə, daimən 30 qiymətini silirəm. O mənə lazım olmayacaq. Gəlirik aşağı. Görürsüz şərt bloku, romp vir bizə müqayisə etməliyik. Müqayisədə a-nın qiymətini mən baxıram, bu 25-dir. B-nin qiymətinə baxıram, 6-dır. Görək indi müqayisəni düzmü verib. Şərtdə deyir ki, 6 25-dən böyükdür. Sizcə düzgün deyir? Təbii ki yox, düzgün demir. O zaman yox qolu ilə mən hərəkət edirəm, düşürəm aşağı. A-nın qiyməti 25, ən sonuncu qiyməti 30-u yaddan çıxardın. Çıxılsın 4 vurax B. B-nin də qiyməti 6. Təbii ki biz 4-ü 6-ya vurmalıyıq, birinci vurma əməli olacaq. 4-ü 6-ya vurduq 24. 25-dən də 24 çıxanda edir. 25-dən 24 çıxanda edir 1. Deməli o xəşarəsi mənə göstərir ki, C-yə gəl çap bloquna. C-nin qiyməti, fikir verin, burada C-nin qiymətini tapırdıq, 1 oldu. Deməli çapda da C-nin 1 qiyməti çıxacaq. Bu da E variantında var. Görürsüz, qəbul imtahanında da sadə sırayla yazsanız heç bir səhviniz olmayacaq. Yəni bu sualda alqoritm mövzusunda səhv etmək olmaz. Bir növbət sualımıza da baxaq. Aşağıda verilmiş blok sxem üzrə əməllər yerinə yetirildikdə m in m nəyə bərabər olar? Yenə də baxıram nəyə? M in qiyməti 96, n in qiyməti 36. Gəlin yerinə qoyaq. M in qiyməti 96, n də 36. Fikir verin, bizdə bu m n n-ə bərabərdir. Nə də verib, şərt blokunda verib. Yəni mənə belə sözlə deyərdi bunu. 96 36-ya bərabərdir. Müqayisə etməliyəm. Hə. Yoxsa yox. Təbii ki, deyirsiniz müəllim 96 36-ya bərabər deyil. O zaman yoxla düşməli idim aşağı. Düzdür? Deməli yoxla da düşürəm aşağı. Yenidən mənə şərt bloku verib, bu hissədə müqayisə eləyirəm. M-in qiyməti 96 idi, N-in də qiyməti 36 idi. Artıq bu dəfə hə ilə gedəcəm. Çünki 96 36-dan böyükdür. Hədirisə bax bu hissə ilə gedirəm. Fikir verin 2 nöqtə olmalı idi yenə də m-n, yəni 96-36. Nəyin qiyməti oldu bu m-in? 96-dan da mən 36-nı çıxaram edər, deməli 60. M-in qiyməti yeni qiyməti. Fikir verin, m-in yeni qiyməti, n-in yeni qiyməti də burdan yazacam. M-in yeni qiyməti 96 deyil, 60 oldu. Və indi davam eləyirəm misalıma. Bunu bitirdimsə, ox işarəsi mənə bu hissədən göstərir ki, yenidən qayıt şərt blokuuna, bu hissəyə və ədədlərim artıq dəyişmiş olur. Ona görə bu yazdıqlarımı silə bilərəm. Siz də qəbul imtahanında alqoritmi mütləq karandaşla işləyin. M n-ə bərabərdir. M-in qiyməti bu dəfə 60, n-in qiyməti 36-dır. 36 60 36 60-a bərabərdirmi? Xeyr, yenə yoxlanıb düşürük. M-in qiyməti 60, n-in qiyməti 36. İndi 60 36-dan böyükdür. Burada böyükdür göstərir. Hə, deməli həyə ilə gedirik. 60-dan çıxırıq biz 36-nı eləyir 24. Deməli M-in qiyməti yeni qiyməti oldu 24. Bu hissədən yazıram 24 və ox işarəsi mənə göstərir ki, yenidən qayıt bloka, şərt blokuna. Odur ki, bu yazdıklarımı silirəm. Yeni qiymət nədir? M-in yeni qiyməti 24, N-in yeni qiyməti. Yeni deyəndə elə əvvəlki qiyməti 36. N dəyişməyib. Deməli, 24 36-ya bərabərdir? Yox. O zaman aşağıda müqayisəmi edirəm. M-in qiyməti 24, N-in qiyməti 36. 24 36-dan böyükdür? Yox. O zaman yoxlanı düşürəm. N-in qiyməti 36, M-in qiyməti isə 24. 36-dan 24 çıxanda, fikir verin, N-in yeni qiyməti olur 12. Deməli, N-in yeni qiyməti oldu 12 və ox işarəsi mənə yenidən göstərir ki, bu hissə ilə fırlan, yuxarı hissəyə qayıt. Qayıdıram indi. Bu hissədə m-in yeni qiyməti, daha doğrusu 24-dür, əvvəlki qiyməti, yəni ən axırıncı aldığımız qiyməti. n-in də qiyməti 12-dir. Artıq 36 deyil. 24 12-yə bərabərdir? Yox, aşağı düşdüm. 24 12-dən böyükdürmü? Bəli, böyükdür. O zaman həqolu ilə davam edirəm. m-x-n 24-x-12 m-in qiyməti nəçə oldu? 12 olmuş oldu. Deməli 24 silirəm, yazıram yerinə 12. Oq xəlası mənə yenidən bu hissəni göstərir, göstərir ki, qayıt bura. Deməli mən bura qədər yazdıklarımı silə bilərəm. Və artıq m-in də qiyməti 12, n-in də qiyməti 12. Deməli hərkəsi bir-birinə bərabərdir. Deyirik ha, hə, bərabərdir indi. Çap bloquna get. Çap bloqunda da m-in qiyməti, onsuz ikisinin də qiyməti 12-dir. Deməli düzgün cavab A variantı olmuş olar. Görürsüz, səliqəli bir şəkildə yazsanız, imtahanında da heç bir probleminiz qalmayacaq. Alqoritm mövzusundan bu qədər. Ümid eləyirəm imtahanda düşəcək alqoritmdən sualları da düzgün formada yazarsınız. Sağ olun, növbəti dərslərdə görüşənədək.